Yevlax Şəhər İcra Hakimiyyəti və Rayon Mərkəzi Xəstəxanasının birgə təşkilatçılığı ilə görkəmli oftalmoloq, tibb elmləri doktoru Akademik Zərifə Əliyevanın anadan olmasının 99-cu il dönümünə həsr olunan tədbir keçirilib. Tədbirdə Zərifə Əliyevanın həyat və yaradıcılığı haqqında hazırlanan video çax nümayiş etdirilib. Çıxış edən Yevlax Şəhər İcra Hakimiyyətinin başçısı Anar Tağıyev bildirib ki, tarixdə elə şəxsiyyətlər var ki, onların ömür yolu və fəaliyyəti həm də xalqlarının dövlətinin tarixinə həkk olunur. Onların irsi dərindən tədqiq olunur, gələcək nəsillərə öyrədilir və daim nəticə çıxarılır. Çıxış edən digər natiqlər Zərifə Əliyevanın mənəvi dünyası, oftalmologiya elminin inkişafındakı xidmətləri ilə yanaşı, ictimai-siyasi fəaliyyətindən də danışıblar. Qeyd edilib ki, Zərifə xanım fitri istedada malik novator alim, pak və nadir bir insan kimi yaşadığı dərin mənalı ömrü, keçdiyi şərəfli həyat yolu hər bir Azərbaycan vətəndaşı, hər bir alim üçün və həkim üçün həyat və mənəviyyat dərsi, kamillik və müdriklik məktəbidir. Xanım Mircəfərli, Rahim Məmmədov, Dünya TV.